Ə, salam dostlar, davam edirik trigonometrik bərabərsizliklərin həllinə. Cotangens x bölü = a ilə. Deməli, yenə də əvvəlki dərslərdə olduğu kimi nümunə üzərində izah edib sonra bu düsturlara qayıdacam. Onda siz daha yaxşı başa düşəcəksiniz ki, burada niyə 0 + pk yazdık? Niye bura 0 olur, niye bura arkataniyası a olur? Hamsını başa düşəcəksiniz. Biz bilirik ki, a burada istənilən qiymət ala bilər. Onsuz da bilirsiz, yəni katangens x və tangens x funksiyalarının qiymətlər oblası mənim sonsuz müsbət sonsuzluq olduğuna görə a-nın istənilən qiymət götürə bilər. İk, sadəcə biz burada nümunə üzərində izah elədiyimiz üçün dərsi a-nı elə qiymət götürürük ki, cədvəldə göstərə bilək, dərsi başa düşə bilək. Ona görə kökdə 3 bölünsün 3 götürürük və həllinə keçirik. Deyirik ki, bu katangens x kökdə 3 üç bölünsün 3-ü harda alır? Hansı dərəcədə alır? Yəni birinci bunu tənlik kimi düşünürük uşaqlar. Bu çərçivəyə aldığım həllə daxil deyil. Sadəcə sizin daha yaxşı başa düşməyiniz üçündür. Deyirik ki, katangens kökdə 3 üç bölünsün 3-ü 60 dərəcə alır. Birinci rübdə onsuz da bilirik, azalan funksiyadır. Azal-azalə 90 dərəcəyə doğru gedir. Məsələn, 30 dərəcədə kosinüs x nə olur? kök3 alır məsələn, düzdürmü? 45 dərəcədə nə alır? 1 alır. 60 dərəcədə kök3 bölünsün 3 alır. Belə. İndi uşaqlar, də bildik ki, uşa 60 dərəcədə alır pi bölünsün 3 də alır. Düzdürmü? Düz. İndi gəlik qrafikə uşaqlar. Bunun qrafikinə, yəni bu bərabərsizliyin, bu bərabərsizliyin qrafikinə baxaraq 0 pi aralığında grafik üzərində həll edəcək. Deyirik ki, bu qrafik, yəni bu qrafik nədir uşaqlar? Nöqtələr çoxluğudur, düzdürmü? Və bu nöqtələr çoxluğu nə demək? Məsələn, bu nöqtədə bu nöqtə. Bu nöqtə qırmızı ilə göstərməyim, qırmızı ilə almadığı yerləri göstərmişəm. Bu nöqtə eləbi ki, bu x-a hansısa bir qiymət, hansısa bir dərəcə verdiyimizdə katangens x-in aldığı qiymətdir də, əlbəttə ki, y-dir. Başa düşdük? Yəni məsələn bu İndi biz bu pi bölü 3 götürdükdə, yəni bu pi bölü 3 nədir? Bu 0.90 dərəcədir, düzdürmü? 0.90 dərəcədir. Bu elə bir 30 dərəcədir, bu 60 dərəcədir, bu 90-a 3 yerə böldümdə elə bir bu bucağı başa düşdüz məntiqli bir şəkildə. İndi uşaqlar, bura pi bölünsün. 3 də yaza bilərsiz. Və ya hətta nə yaza bilərsiz? Ark katangens, yəni dərsə uyğun, dərsinin həllinə uyğun olaraq ark katangens kök 3 bərin 3 də yaza bilərsiniz. Eyni şey də onsuz da. Mən istəyirəm ki pi bölünsün 3 yazın bura. Pi bölünsün 3 yazım, yəni 60 dərəcə. Bu da 90-dır. 30, 60, 90. Bu, yəni bu bu nöqtə kök3 üç bölünsün 3ə uyğun gəlir da, başa y, də başa düşdünüz? Yəni ki yx funksiyası düşünün də nəyə uyğun gəlir? kök3 üç bölünsün 3ə. Yəni katangens x y-ə bərabərdir katangens pi bölünsün 3 kök3 üç bölünsün 3ə bərabərdir. Başa düşdünüz? Keçən dərslərdə də eyni bu şəkildə idi. Hər dərsdə fərqlicə danışıram ki bəlkə bəlkə yox, yəni 100% mənəca başa düşürsüz. Yəni bu və yaxud da deyirsiniz ki kök3 üç bölünsün 3ün √3/3-ün üç bu qrafiklə kəsişmə nöqtəsi hansı bucağa uyğun gəlir? π/3-ə və ya hətta nəyə? arq kotangens √3/3-ə eyni şeydir bu. Bu bucaq elə π/3 deməkdir. Ay nə oldu? Və salam. İndi bunu tapdıq. İndi bizə nə deyir uşaqlar? Deyir ki, böyük olsun. Kotangens x-in aldığı qiymətlərin, yəni √3/3-dən üç böyük hissəsinə baxırıq. Böyük hissəsi nədir? Böyük hissəsi yuxarı hissəsi də, yəni y-nin yuxarı qiymətləri və yaxud da bu qrafikin yuxarı hissəsi. Yenə də necə istəyirsiniz, başa düşün. Yəni mənə lazımdır, baxın bu yuxarı hissə. Bu yuxarı hissəni hansı dərəcələrdə alır? Hansı dərəcələrdə alır? 0-la bu bucaq arasında alır. Düzdürümü? 0-ı ala bilmir, pi/ pi-ni də ala bilmir. Niyə? Çünki katangens x bu gücəsi 0-da və pi-də təyin olunmub. Katangens nədir? Katangens x cosinus x bölünsün sinüs x olduğuna görə sinusun 0 aldığı yerlərdə kotangens təyin olunmur. Sinus harda 0 alır? x 0 olanda, x nə olanda pi olanda. Buna görə də bu pi ilə, yəni bu 0-la pi-də təyin olunmur. Aynalığı olduğu ona görə bunları qırmızılıyıırıq ki, yəni bu 0-da boş götürürük yəni. Və bu pi-də bizim qrafikimiz kəsişməyəcək, almayacaq, yaxınlaşacaq, yaxınlaşacaq, amma toxunmayacaq. O bu sıfır bucağına və pi bucağına. Buna görə. Hə, heç nə. Bunu başa düşdükdən sonra keçə həllimizə. Həllimiz nədir uşaqlar? Deyirik ki, x hansı aralıqda, yəni hansı aralıqda qiymətlər almalıdır? 0 dərəcə ilə pi bölünsün 3 arasında qiymətlər almalıdır. Belə yaza bilərik də, düzdürmü? X kiçik Ə, bu belə olxuna görə uşaqlar böyük bərabərdir. Bu da kiçik bərabərdir. Bu deməkdir ki, gən kökdə 3/3 ala bilər. E, hansı dərəcə pi bölünsün 3 böyükdür hansı dərəcə? Yəni bu qaralıqdır da. Kiçik bucağımız 0-dır. Böyük bucağımız da pi/3-dür. Pi 0. 0-ı e, sıfır. niyə götürmür? Çünki 0 ala bilməz dedi. Elə incə dedik ki, sinus 0-da təyin olunmur axı cos x/sin x-da. Kotangens x üçün. İndi biz bunu e, burda tapdıq. Biz bunun x-ın bütün qiymətlərini tapmaq istəyiriksə, təbii ki, nə etməliyik uşaqlar? Dövrünü üstünə gəlməliyik. Dövrü nədir? Katangens x və katangens x üçün bəli, PK. 0 üstəgəl PK. Ay nə oldu? İndi mənim 0 yazmağımın bir mənası var, uşaqlar? Yoxdur. Ona görə PK kiçik ay ay ay. ay. Kəsəniyinə bu səhv eləmək olmaz. Yaxşı? Belə. Ciddi ciddi bərabərsizlik. Yəni ciddi kiçikdir. Bu altına xətt çəkmək olmaz. X bu da kiçik bərabərdir. Bunu da dedim niyə kiçik bərabərdir götürürük? Çünki p12 ala bilər + pK. Əgər buradan belə olsaydı böyükdür kökdə olsaydı, yəni bu olmasa idi. Hə, onda bunu da belə götürərdik. Başa düşdünüz? Belə uşaqlar, bunun həlli bu. Yəni düsturda nds eləb ki siz bunun yerinə nə görəsiz? Arc katangens kökdə 3 bölünsün 3. Yəni fərqli bir şeydimi? Xeyr. Yəni arc katangens kökdə 3/3 elə pi/3 deməkdir də. Baxın budur. Yəni bunun həlli budur. 0. Yəni bax bu biz eləb ki burdan yuxarı hissəsinə baxdığımıza görə, uşaqlar baxın bura baxdığımıza görə ay nə oldu? Eyni şeydir. Yəni bu bu bu, bu dərəcə eləb ki biz də uyğun gəlir arc katangens yazmı istəyirsiniz. Arc kotangens a-ya. Aynın oldu üstəgəl pi ka dövrləri. E, bu da 0 üstəgəl pi ka, yəni bayaq ki ilə eyni. Şə şey. indi yəni məncə başa düşürsüz də. Yəni a burda nə olur olsun, bu düstura qoyub yazacaqsınız. Aynın oldu. Belə indi məən uşaqlar, burada birnə mənfinin izah eləmək istəyirəm. Niyə izah eləmək istəyirəm? Əvvəldə çox da izah eləmədim. Çünki siz bu a mənfi olanda qarışdırırsınız. Nə qarışdırırsınız? Çünki bunun tərsi a mənfi olarsa, yəni e, belə olarsa, cotangens x >= -√3. Yəni siz bunun arc cotangens -√3 olduğu zaman qarışdırırsınız. Yəni bunu bilsəsiz ki, arc tan, yəni arq arkı, bir arkanı bilsəsiz, e, məsləhət görürəm ki, təkrarlayasız, təkrarlayasız. E, hə, məsələn, baxın, necə necə eləyək? Hə, bu bunu həll eləyir, də elə bunu həll eləyir. Bunu həll elədiyimiz zaman uşaqlar deməli nəyi bilməli? Arc katangens mənfi kökdə 3-ün nəyə bərabər olduğunu bilməlidirik. Aydın oldu? Bunu çətin deyil. Yəni bu və kosinus eynidir. Sinusla da tangens eynidir. Yəni də məsləhət görürəm ki, qayıdıb dərs təkrar edəsiniz. Baxın Yenə eyni düsturu tətbiq edirik. Bayaq nə öyrəndiksə, eynisini. 0 < x, x < arctan(-√3). Yəni fərq nədir? Fərq oldu ki, a-nın yerinə -√3 yazırsınız. Vəssalam. E, qrafik çəkmirsiniz. Uşaqlar qrafik məsələti görmürəm. Düsturla gedirsiniz burada. Düsturda izah elədik də bayaq. 0 üstə π/4 gəlirsiz, niyə? Dövrə. Bunun üstə π/4 gəlirsiz, niyə? Dövrür. Yəni eyni şey, eyni addım. Sonra 0-nı burdan siləyim. x bunun yerinə uşaqlar bunun yerinə pi minus ark katangens kökdə 3 yazırsınız. Niyə? Çünki yəni düstur budur. E, yəni ark ark katangens ark katangens mənfi a bərabərdir nəyə? pi minus düstur budur. Ark katangens a-ya və salam. Yəni a-mız elə bir kökdə 3 idi. Başa düşdünüz? Heç nə. Çatım şeyi var uxu? Xeyr. P minus arctangens kök 3 yazırsız. Üstə gəl pi ka. Köklə 3 e, bayaq kök 3/3 üç idi, bu kök 3dür yaxşı. İndi fikirləşin. Köklə 3ü harda alır? E, Hələ keçməmişdən qabaq özünüzü test edin. Köklə 3ü alır e, 30 dərəcədə. Bayaq da dedim azland. İndi heç nə pi-kanın olduğu kimi yazdınız, x-in olduğu kimi yazdınız. P minus bunun yerinə Haqiqatan get kökdür, çünki yerinə pi bölünsü 6 yazırıq. Üstə gəl pi qal, yenə olduğu kimi. Aydın oldu? Vəsləm. Pi-dən pi bölünsü 6-nı çıxanda nə eləyir? 5 pi bölünsü 6. E, Vəsləm, bu da bunun həlli olur, a mənfi olarsa. Aydın oldu belə. Çətin bir şey yoxdur. O birsinin mənfisini izah eləməyəcəm daha, çünki eyni şeydən. O birsinin nəyə? Bunun, bunun, yəni kiçikdir a olduq zaman. Keçdik bunun həllinə uşaqlar. Bunun da həlli yenə Əla birinci misal üzərində izah eləyəcəm. Sonra da həllini e, baxacağıq. Katangex x <= a, a, yəni dediyimiz kimi ürəğimiz istədiyin istəndən qiyməti qoya bilərik. Yenə yəni də bunun e, həlli nə də 0 pi arasında baxırıq, eyni şeydir də onsuz da > a < a eyni bərabərsizlikdir. İndi bunu kök < kök 3 deyək məsələn. < kök 3 deyək özüm bu işarəni belə götürdüm. Bir də birisində çi = bərabər, böyük bərabər götürdüm, birində kiçikdir götürdüm. İndi yenə də həlli, yəni deyirəm, həldə bu addımlar, bu addımlar yoxdur. Mən sadəcə sizə birinci tənlik kimi başlamaq üçün, yəni bu hardalır kökdə üçün. Bəli, 30 dərəcədə pi bölünsün 6-da. Bu bucağı bu x bizdə bucağı göstərir, da? Başa düşürsüz? Katangens x. Yəni x burada arqumentdir, dərəcə deməkdir. Bu da y deməkdir elə elə bil ki, başa düşdünüz? Yəni bunun qiyməti y. İndi bu dedik ki, pi bölünsün altı nədir? 30 dərəcə. 30 dərəcə bura uyğun gəlir. Burada da qrafikin kəsişmə nöqtəsidir. Bura düşür. Yəni bu qiyməti alır. Bu qiymətdə nədir uşaqlar? Bu qiymətdə kökdə 3-dür. İndi kökdə 3-dən bir dən xətt də çəkim qırmızı ilə göstərməyim. Hə, bir dən xətt də çəkə bilərsiz. E, davam eləyəcəm. Aha, davam eləyə uşaqlar. E, Bəzi uşaqlar elə bilir ki, bu telefondan gəlir bu e, azan səsi. Xeyr uşaqlar, e, evimizin yanında məscid var səs oradan gəlir. Ə, yəni telefon olsa, telefon əvvəlcədən, ə, yəni səsini alıb başlayaram dərsə eləməyə. Belə. Ə, İndi nə harda qalmışdıq? Deməm uşaqlar, burada kökdə 3-ü hansı qiymətdə aldığını bildik, düzdürmü? Bu nöqtədə və bunu ə, 30 dərəcəyə uyğun gəldiyini bildiyi. Bizə nə lazımdı? Katangens x-in kökdə 3-dən kiçik qiymətlər. Uşaqlar, bu y güzəldir bir qiymətdir, düzdürmü? Kökdə 3-dür. Aşağı nə deməkdir? Yəni bu hissədə mən sizə necə göstərim? Yəni ev yuxuduğumuz ilə görsəm. Baxın bura aşağı lazımdı mənə, düzdürmü? Yəni kök 3-dən kiçik qiymətdir. Kök 3-dən kiçik qiymətlər, baxın, qrafikin hansı hissəsinə uyğun gəlirilib ki, baxın bu hissəsinə. Düzdür? Mən bu, bu qırmızı ilə göstərəndə siz elə zənn eləməyin ki, yəni aldığı qiymətlər demək istəyirəm, baxın belə başə düşdünüz və bura lazımdır bizə qrafikin bu hissəsi. Bu hissəsi lazımdırsa, nəyinə məliyəm uşaqlar? Yəni x-i, yəni dərəcə hansı aralıqda olacaq? 30 dərəcəyindən p aralığında, düzdür? Yəni bu 30 dərəcəyə uyğun gəlir. Bu da p bucağına uyğun gəlir. Ümumiyyətlə siz kotangens x-in qrafikini bilirsiniz də, inşallah. Bu p/2-dən keçən bir qrafikdir. p/2-də 0 alır. Niyə? Çünki kosinus 90-da 0 olur. 0 bölünsün sinus 90 bizə nəyi verir? Əlbəttə ki, baxın bu pi bölü 2-də kotangensin 0 aldığını da izahı mənəcə gərək yoxdur. Bunlar aydın məsələləridir, bilirsiniz. İndi davam eləyə həllimizə. Hə, ə, deməli x-imiz hansı olacaq? X bura yazıram. Nədən ə, kiçik, nədən böyük olacaq uşaqlar? İki tərəfdə bu işarə ilə götürürəm. Niyəsini bilirsiniz? 0-ı pi-nin üstə almır. Bunu da ə, bu 30 dərəcəni də almayacaq çünki mən burada kiçikdir kök 3 götürmüşəm. Ona görə işarələr də işarələr məlumdur. İkisində ciddidir işarələrimiz kiçikdir, gittim. Aha. E, bura nədən kiçikdir yazacağam? P-dən. E, yəni bu bucaqdan kiçikdir. Nədən böyükdür uşaqlar? 30 dərəcədən P/6-dan. İndi bunu nəyin yazmaq lazımdır? Dövrlərini, bütün həllərini, x-ın ala biləcək bütün qiymətlər yazmaq lazımdır. Yəni x < P + PK dövrü, yəni > nədən? P/6 + PK-dan. Aydın oldu? Yəni bunu da e, düstur kimi də yazaq gəlin. Onsuz burada düstur. E, bura bu tərəfi eynidir. 1 + PK eynidir. Bu tərəfi də nədən böyükdür? P/6 nə demişdi? Arc katangez kök 3 deməkdi. Yəni arc katangens kökdə 3 deməkdir. Və salam üstəgəl pk-da, yəni olduğu kimi. Yəni bu da düstura uyğun hissəsi, düstur kimi. Bu kökdə 3, yəni bizim a-mızı təmsil edir. Aydın oldu? Aralıq kimi yazsaq, uşaqlar bunu necə yazarıq? x daxildir hansı aralığa? Açıq interval. Açıq interval p/6 + pk və nöqtə vergül p + pk. Və salam. Aydın oldu. İkisi de açık interval. Şimdi düsturu kaydabilir miyiz? Düsturu başa düşürük. Onsuz da yazdık. Burası bizim. neyimizə uygun gelir? Ark A A'ya yani kökte 3 dediğimiz. Özür istəyirəm, Pi bölü 3 dediğimiz. Yani dereceye. Yani arkatan katangens. A. A. A katangens. A'nı hansı derecede alır deməkdir? Aydın oldu. Derecede yani bu arkatan katangens. A. Bu da aldığı kıymet. Yəni a kökdə 3dür, kökdə 3 bölüşdür nədirsə artıq o. Və bu şəkildə k daxildir z et bilirik də onsuz da. Bu qeyri-adi bir şey deyil. Məncə aydın oldu sizə uşaqlar? Yəni bu da son idi. Trigonometrik bərabərliklər dərsimizin son idi. İndi isə daha çətin misallara baxacağıq, qarışıq misallara baxacağıq. Yəni bunlar sadə misallardı. Hesab eləyirəm ki, başa düşdünüz. Biraz daha Bir səviyyə daha çətin misallara baxacağıq misal izahımızda. Bu qədər inşallah sizə faydalı olmuşdur.